Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Oğlum Ceyhun Hüseynovun tərxis olunmasına 20 gün qalmışdı. Hərbi xidməti bitirib evə gələcəkdi. Bu sözləri Global Info Aza açıqlamasında Naxçıvanda günlük yaşayış məntəqəsi istiqamətində itkin düşən hərbçimizin atası Tofiq Hüseynov deyib. O, oğlunun ali təhsilli olduğunu bildirib. Ceyhun 16 noyabr 1999-cu ildə Bakı şəhərində anadan olmuşdu. Özümüz əslən Ordubad rayonundanıq. Oğlum o qədər savadlı idi ki, orta məktəbi qızıl medalla başa vurmuşdu. ADA Universitetində təhsil aldıqdan sonra Təl-Əvivdə magistratura təhsilini bitirdi. Tofiq Hüseynov qardaşının da şəhid olduğunu deyib. Ceyhun adını daşıdığı əmisi Ceyhun Tahiroğlu Hüseynov 1994-cü ildə Talış kəndi uğrunda döyüşərkən şəhid olub. Onun Ordubad rayonunda dəfn olunacağı bildirilib.